بسم الله، الحمد لله، والصلاة والسلام على رسول الله وعلى آله وأصحابه ومن والاه. أما بعد، kardeşimiz soruşur ki, kısacası sual bundan ibarettir ki, kadın kaşına renk koyabilir mi? Olabilir ki kadının kaşı enli olsun vesaire kimi vesaire kimi, kaşını güzel göstermek için kadın renk koyabilir mi? Ve burada elm ehli deyir ki, qəti şəkildə qadın qaşına rəng qoya bilməz. Bu, şəriətə görə qadağandır. Çünki bu, aldatma əlamətlərindəndir. Ən azından. Amma qaldı qaşı almaq, bu barədə lənət var. Peyğəmbər s.ə.v. səhih hədisdə lənətləyib qaşını alan qadınları. Və ona görə Allah yaradan şəkildə qalmağı insan daha tərcih eləməlidir, daha öndərməlidir. Və qısacası qaşla qəti şəkildə oynamaq olmaz. İstərsən saç almaq, istərsən rəng boyamaq, bunların hamısı müsəlmanlara, qeyri-müsəlmanlardan daxil olmuşdur. Bu, sələf-i salihin zövcələrində belə bir şeylər məşhur olmamışdır. Ona görə müsəlman möminət qadın bu cür əməllərdən uzaq olmalıdır. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm səhih hədisdə buyurur ki, "Mən təşəbbəhə bi qavmin fəhuvə minhum." Kim bir qavma oxşayarsa, o da onlardan olacaq. Ona görə sən çalışqınən möminət sahabələrin qadınlarına oxşaq ilə və sən çalış onların yoluna getməyə çalış və bu qeyri-müsəlmanlar tərəfdən müsəlmanlara keçən bu Allahın razı qalmadığı əməllərdən uzaq dur. Allah yardım eləsin. Həmçinin qardaş soruşur ki, bütpərəstdən, yəni müsəlman olmayan bir şəxsdən dünyavi elm almaq olarmı? Bəli. Bu barədə mane yoxdur. Sən müsəlman olmayan bir şəxsdən dünyavi elm ala bilərsən. Necə ki Peyğəmbər sallallahu əleyhi və səlləm Bədir əsərlərinin bəzilərinə şərt qoydu ki, müsəlmanları yazmaq, oxumaq öyrədəcək və onunla canını qutaracaq. Və həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm istifadə etmişdi qeyri-müsəlmanları yol üçün. Məkkədən Mədinəyə hicrət eləyəndə yolçu olaraq qeyri-müsəlman müşriklərdən birini tutmuşdu. Ona görə müsəlman dünyasından istifadə etmək üçün qeyri-müsəlmanlardan istifadə edə bilər və elhamdülillah bu barədə heç bir, yəni ki, problem, heç bir sıxıntı yoxdur. Elhamdülillah Rabbil aləmin. Bəli, dediyim kimi qardaşım, qaşı almaq kəsinliklə haramdır. Möminət qadınların sifətindən deyil qaşı almaq. Peyğəmbər sallallahu əleyhi və səlləm qaşını alan qadınları lənətləyib. Peyğəmbər sallallahu əleyhi və səlləm qaşını alan qadınları lənətləyib. Lənət möhtərəm qardaşlar, Allahın rəhmətindən uzaq olmaq demək. Ona görə bu səhlənkar olması məsələlərdən deyil ki, hətta müsəlmanların zövcələri kafir zövcələr, kafirlərin qadınlarına bənzəsin. Saçını gündəlik alsın və s. kim qaşını almaq üçün gündəlik vaxt sərf etsin. Xeyr, bu müsəlmanların qadınlarının əməllərindən deyil. Rəng qoymaq da həmçinin olmaz. Elm əhli deyir ki, rəng qoymaq da olmaz. Təbii ki, bu üzdən çıxan tüklərlə ilgili elm əhlinin fətvaları var. Amma qaş başqadır. Qaşı Allah-u Teala istədiyi kimi yaradır və Allah-u Teala hər kəsə lazım olduğu şəkildə, yaraşan şəkildə yaratır. Və eyni saqqal kimi. Yəni elə bir ki, bir insan qaşı ilə, qabağı ilə oynasa, gək kəsir, gək rəng qoyur, gək alır, bu deməkdir ki, Allah yaradan bu qaşının razılığını bildirmir. Elə bir ki, Allah Taala bunu gözəl yaratmadığını, yəni ki, əməli ilə göstərir. Xeyr, belə olmalıdır. Qaldı o rəng qoymaq deyil, elm əhli icazə vermir. Əgər sifətdən çıxarsa qadından tük, elm əhli buna icazə verir ki, o tükü götürə bilər sifətdən. Çünki sifət adətən qadında tük yeri deyil. Sifətdə tük qadına nisbətən sifətdə tük yeri deyil. Ona görə götürə bilər. Amma qaldı qaşa gəldikdə bayaq dediyim kimindir. Qaldı qardaş burada soruşur ki, əsr namazından sonra və məğrib namazından sonra yatmaq olar mı? Bu barədə iki hədis var. Biri zəifdir, biri səhihdir. Əsrdən sonra yatmaq barəsində gələn hədis zəifdir. Hədisi belə rivayət edirlər ki, Peyğəmbər s.ə.v. deyir ki, kim əsrdən sonra yatıb dəl olarsa, məndən deyil. Bu hədis elm əhli hədisi zəifləşdirib. Umumən, amma məsləhət görməyiblər ki, əsrdən sonra insan yatsın. Amma məğrib namazında isə Peyğəmbər s.ə.v. məğrib namazından sonra yatmağı isə qadağan edib. Peyğəmbər s.ə.v. hədisdə gəlir ki, məğribdən qabaq yatmağı, işədən sonra danışmağı Peyğəmbər s.ə.v. qadağan edib. Bu
Tabii ki bunu ilim ehli hadisin şerhinde değiller ki ona göre ki mağribden sonra yatan insan sonra işeden sonra yuhuda gecikir. Ve bu gecikmeyi de onun sabah namazına yatıp kalmasına sebep olur. Esas maksat burada budur. Kaldı işeden sonra danışmaya geldik de ise burada boş boş lovga lovga danışmaktan gelir söhbet. Yani bir insan işe namazından sonra, yastı namazından sonra otura boş boş danışa uzata vaktini ve gece yarıya çeker sonra da yıkıla yata ve sabah namazına gec kalka. Kaldı burada bir şey kalır. Eğer insan haddinden artık takatsiz olarsa, yorgun olarsa, dözülmez bir vaziyette, onda o zaman bu kaydı tetbik gelir ki, zaruret neyini rahatlaştırır, qadağan olanları. Ve o zaman o yorgunluğu gidermek için istirahat edebilir Allah'ın izniyle. Kardeş soruşur ki hemçinin, kardeşler burada hususi suallar hususi aynalardan suallar yazırsınız ona göre başım qatışır. Hansını okuyasıyam qatışdırıram. Ona göre umumi ekranda yazmanız daha məsləhətdir. Kardeş soruşur ki nisiye mal vermişəm. Zekatın vaxtı çatıb. Həmin alacağımı zekata hesablayayım yoxsa yox. Eğer bir insan malı nisiye veribsə burada iki variant, iki hal olabilir. Birincisi, o nisiye verdiği adamdan istediği vakti alabilmesi. Eğer o nisiye verdiği adamdan istediği vakti o malı alabilirse, onda zekatın vakti çattıkta o maldan zekatı mütləq çıkartmalıdır. Ve her il çıkartmalıdır. Eğer o mal onda olduğu mal bir müddet çekse bile, eyni borc vermiş kimi. Yoksa o nisiye verdiği mal, o geri almak variantı, malını ya pulunu almak çetin olarsa, mümkün olmazsa ve o zaman o insan zekatı çıkartmır ta almadıkça. O verdiği nisyenin pulunu almadıkça. Aldığı zaman onda sadece aldığı ilinin zekatını çıkardı. Tabii ki ilim ehli burada diyor ki tek aldığını yok, aldığı il yok, bir il yok. O bütün geçen illerin zekatını çıkartmalıdır. Bunu az hissesi der ilim ehli. Çünkü o her ili çıkartırsa o sola bilsin ki elinde hiç pul kalmıyor. Ona göre bu iki halı nezere alginen eğer bir insan bir adama nisye mal veripse veya borç pul veripse zekat meselesine geldikte iki hal var. Birinci hal o adamın istediği vakit alabilir. Yani etibarlı adamdı. O istediği zaman alabilir. Onda zekat çattıkta onda olduğu maldan zekat çıkartmalısın mütleq. Eğer yol verdiğin adam etibar yoktu. Yani ihtimal var ki sana kaytarmasın o pulu, onda o zaman hemen maldan zekat çıkartmırsan ta almadıkça. Aldıktan sonra bir ilin zekatını çıkartırsın Allah'ın izniyle. Bu kardeşler, kardeşler xahiş edirəm bu yani ayrı ayrı otaqlarda yazıp sualları gönderme həqiqətən başımı qatışdırır məni. Qaldı burada kardeş hiç mövzu ilə əlaqəsi olmayan bir sual soruşur. Bu da təkfirçilərin o dedikleri fitnə fəsad söhbətləri. Siz təkfirçilərə qulaq asmayın kardeşler. Ne yakından ne de uzaktan. Siz təkfirçi insanlara qulaq asmayın. Bunlar çalıştığı şey Müslümanların aralarını dağıtmaqdır, Müslümanları parçalamaqdır. Ve onlar elə bir xəstəliyə düşer olublar ki, həqiqətən onun müalicəsi çok çətindir. Ve ona göre siz qulaq asmayın. Siz bildiğiniz haqqı hikmətlə səbirlə gözəl şəkildə insanlara çatdırmağa çalışın. Və kör-körana kiminsə arxasına düşüb getməkdən çəkilin. Və bilin ki, Peyğəmbər sallallahu əleyhi və səlləmə başqa heç kim məsum deyil. Qaldı o insanlar deməsi ki, filan cəmaatdandır, filan filançıdır. Bunlar sizi heç vaxt getdiyiniz doğru yoldan yayındırmasın. İnşallah, elhamdülillah, halal da açıq aydındır, haram da açıq aydındır. Sələflər də bilir ki, təkfirçilər də bilirik. Ona görə o deyilənlərə siz qulaq asmayın Allah'ın izniyle. Bununla inşallah bu otaqdakı qardaşların sualına yəqin ki, cavab verə bilməyəcəm. Ona görə mən üzrlü hesab edin inşallah. Sizlərə qardaşlar, hamınıza təşəkkür edirəm bu dərsə gəldiyinizə görə, oturub qulaq astığınıza görə. Allah eşidib faydalanan etsin. Və sallallahu səlləm ala nəbinə Muhammed və alə alihi və sahbihi ecmain.